için hem seyitler ocağıdır. Allah rahmet eləsin. Bunlar hamısı seyidlərdir, ha, biz hal-hazırda seyidlər kəndində, burada məhəlləsindəyik daha doğrusu. Hə, burada hər məhəllədə Çaxırlı məhəlləsi. Bu da seyidlər məhəlləsidir, burada da yatanlar seyidlərdir. Allah rəhmət eləsin. İndi hal-hazırda ocağa gəlirik. Burada qəribə bir şeylər danışdılar bizə. İndi yaxınlaşaq, özlərindən soruşacaq. Gəldik dostlar. Burada ocaq gedir, görək. Mənə baxaram, görürsün, o qablamın nəvəsi gətirmişdir, bu izdən atmışdır. Mirmürsüm ağanın şəkilidir. Qabilin oğlu gətirib. Qablın nəvəsi, qız nəvəsi. Hə, daxil Mirmürsüm ağanın şəkilidir. Mablanın atın nalı deyil, nə oldu? Ayaqları qoyublar, görsən nalıdan çək-çəkdir. Nə qəribə. Ağrını götürür uşaqlar. Şifa verir. Bu daşlar gəlib görüblər ki, daşlar buradadır, elə? Hə, hə. Deyir, sabah gəlib görüblər, bunlar hamı yıxılır. Hə. Kim gəlib? O vaxt deyə qeybdən gəlib. Hə, o vaxt gəlib. Kim gətirdiyi bilinmir, kim gətirdiyi. Nənə, nənə gəlib, zat da xəbər olmur, o vaxt deyərdi, biz qaynatdan deyərdi ki, gətir, gəliblər onlar. Özə ziyarətə gedəndə, 3 ay zada ziyarətə gedərmişsə, atına. Olsun da mən bulum. Mən bir dənə burama sürtəsizdə. Çünki mən qəza keçirmişəm, oralığım sınıq. Bura ağrı. Hə, sol olmam sınıq bu tərəflər. Burada zəhmət olmasa, özümə verirəm. Yox, möcüzələr var. Mən elə şey inanıram. Həqiqətən də var. İndi dua eləyək. Bax, o da qəbirdir, deyilə. O da qəbir baş. O da gəldi, gördünüz bu qəbiri. Bu bir sanki Mətləb babasının. Hə, o. Kimin babasının? Mətləb babasının biriləri var. Dişlərim ağrımır. Alnın ağrıyır. Bəs o qarışıq torpağıda kimyadır, kimya. Hə. Ziyarətə gedən, zadar xalta gedənlər var ha. Möhrün gətir, o da bir qab ortadır. Hə. Möhür gəlir. O da, ha, nənətan. Bax, o da minbərin üstündə bir qab eşit zadı, möhürdür. Hamı gedənlər gətirir, tökür. İndi biz saçam siləcəyik. Gedərsiniz, Allah qəbul eləsin ziyarətinizi dostlar. Allah qəbul eləsin. Nənə, qızdan açan düşüb. Hələ bu da ayağın para-para olur. Götürür, gətirir. Allah cəmat çəkir. Dua edəcək, dua edəcək. Nə desə bilir də, ona görə nilay eləyir. Gəlmat. Xay. Atalar üstə demişdi bu gələn. Məktəbi var ha o yanda. Kərdədir kəndin üçün. Hə, təz köynə məktəb. Onu yanda zat hazırdım. Muhadım olma. Hə. Baştaşı. Baştaşın xəbər. Eşitdi mən. Anladan, babalarımızdan torpaq alıb özü yatıb burada. Mənə deyir verin, verin. Hə. Allah rəhmət eləsin. Babaların yeri. Uzaq yerdən də gələrlər, daxil olur. Eşidən bilən gəlir də bura. Bura yəni seyidlərə aid. Yaylıqdır, kəlaq. Bura remont eləməyə qoymurlar. Təmir yox, bu... Pisə bilərlər də burada. Bura heç kim gəlməz. Allah qəbul eləsin. Qabından çıxmış. Nədir qabılacaq? Amin.